Salam, hər vaxtınız xeyir, əziz şagirdlərim. Bir nələr istəyirdim, təzə mövzuya baxaq. Yenidir fiillər, çətin bir mövzu. Çətin də deməzdim, sadəcə rus dilində elə qırdalıqlar var ki, bizim dilimizdə bunlar yoxdur. Və bu anlayışları başa düşmək üçün çalışmalar etmək lazımdır. Bu qaydaya uyğun başlayaq. Demək ki, yazılıb yexat, yezdit, getmək nəqliyyatla, litet, litat, uçmaq, plit, plavat, üzmək, na, transporti, hansı bir nəqliyyatdə, na ilə işləndi. Предложенный падеж. Burada падежləri sizə göstərib. Çıxışlı xal. Сидит, стоят, oturmaq, durmaq, разговаривать, söhbət etmək, oxumaq, читать, спать, yatmaq, смотреть, baxmaq, в окно, pəncərəyə baxmaq, в транспорте, nəqliyyatın içində. Yəni, əgər siz hansı nəqliyyatlə gedirsiniz harasa, ездит, ехать на чём, nə ilə? На, mütləq на deyirsiniz onda. На автобусе, на троллейбусе, на трамвай. Məsəl üçün, siz desiniz ki, я еду на автобусе. Mən автобусla gəlirəm. На чём ты едешь? Nə ilə gəlirsən? На чём sualına fikir verin, nə ilə? Və yaxud burada isə əksinə v önlüyü qoyur. Сидит, oturmaq, разговаривать, söhbət etmək, danışmaq, читать, oxumaq. Где sualına cavab verəcək də? Где? Yəni, avtobusda oturmuşsa və yaxud tramvayda danışırsa, onun qabağına v qoyacaqsınız. Сидит в автобусе. Например, я еду на троллейбусе. Мен троллейбусла гидирем. Мен бурда на койдум мютлек. И читаю газету. И читаю газету в метро. В, или в троллейбусе, да? В троллейбуста газету хуйра. Yani siz bu nəqliyyatın içində nəsə edirsinizsə, deyəcəksiniz v. Amma içində gedirsinizsə, deyəcəksiniz na. Birinci çalışmanı eləyək. Buna aid birinci çalışmadır, amma çalışmanın nömrəsi 52, 52. Вместо точек написать слова из скобок с предлогами в или на. Bax, burada məktərəzədə söz verib. Biz bu sözü işlədib. Yəni, düzgün şəkildə işlətməliyik. Birinci cümlə. Этот мужчина часто ездит на трамвай. Bizə трамвай sözü verib də. Bu этот мужчина kişi часто tez-tez ездит. Gedir, gəlir на трамвае. Трамвайла. Он всегда читает газеты в трамвае. О, həməşə qəzet oxuyur tramvayda. Всегда, həməşə. Второе предложение, ikinci cümlə. Я езжу редко. Və axırda автобус sözünü verib. Редко, nadir hallarda. Езжу, gedirəm. Значит, на автобусе, mütləq на qoyuruq qabağına. Я езжу редко. Мен deyir, nadir hallarda автобусла gedirəm. Когда я еду на в автобусе, мне хочется спать.
Когда я еду в автобусе, мне хочется спать. Автобуста giderken мен ятмак истирем. Спать, ятмак, хочется истирем. Ятмагым гелир. Кими бир сөз чыгыр. Яны буна фикир верин ве ядозда сахлыйн. Беле дейлер. Хочется спать. Башка фейлерден де иштеде билерсез. Хочется лежать. Узаммак истирем. Хочется гулять, гезмей истирем, гезмейм гелим. Эле бир, хочется. Хочу да демек олар, хочу истирем де, да, садиче. О даха асанды. Ама хочется, яны биле де иштенир. Үчүнчү цümle, инна баялас летит. Сөз самолетту. На самолете. Инна боялась, корхорду учмагы самолетта. Самолет учмагы корхорду. Когда она летела в самолете, она не смотрела на землю. Когда не заманки, она летела учурду на самолете. Самолетта. Йок. В самолете, да, везде ячейки. Ona görə ki, orada nəsə edir samolyotda. Ona görə. Ana ne? O, smatrela. Ne smatrela baxmırdı? Na zemlü. Yəni, zemlə yer kürəsi də, yer kürəsinə baxmırdı. Tak, iz Dnepropetrovska v Kiyev Paşa yıxıl. На чем он ехал? На поезде. Поезда едет. На поезде, да. Днепропетровск, там Киеве. Паша ехал, едет. На поезде. Поезда. Когда Паша ехал в поезде, он всю дорогу разговаривал с симпатичной девушкой. Когда не заманки Паша едет, ехал. На поезде, поездле, он всю дорогу, bütün yolu разговаривал, söhbət edirdi, с или симпатичной, симпатичная, güzel, cəlb edici девушкой, güzel кызла да danışırdı, симпатичная. Бешенджи. Летом мы часто плавали. Так. Лодка, да, сөзі веріп. Летом мы часто плавали в лодке парики. Яйда, биз, тез-тез, часто плавали. Зюрдюч. В лодке, кайхта, парики. Чайла. Чайла, парики, лоджа. Так, мы плавали в лодке, разговаривали, вспоминали прошлое, мечтали о будущем. Мы плавали в лодке, без лодкада жүрдүк, разговаривали, сөйбөт эдирдик, вспоминали прошлое, кечмиши хатырлайрдык, вспоминали, мечтали о будущем. Gələcək haqqında xəyal qururduq, miçtəli. Burada bir neçə cümlə qaldı, amma fikirləşirəm ki, qalan cümlələri siz özünüz edib mənə ata bilərsiniz. Sağ olun.